Bilirsiniz de arada bir keçmişem şehirə. Bir sızma qara eləmişəm sizin üçün. İstəyirəm onu deyəm. Bir Aniyada qəribdir. Mən də qəribəm. Nələr ürəyimdən keçdi darıxdım. Zalım puanın kamil raketi dəldi ürəyimi. Deşdi darıxdım. O nətər atdı, nətər patlatdı. Qorxudan sən öl ürəyim yatdı. Kəpəzdən Azərbaycan əskəri boylandı. Kəlbəcər yadıma düşdü. Darıxdım. İlham Əliyev vermədi aman. Dedi, harda gizlənmisən ey siçan. Göydə dronlar fırlanan zaman. Putin yadıma düşdü darıxdım. Macron yığdı ki sabahın xeyir. Arada da mənə yaz bir şeir. Mən də dedim kəlbəcər getdi xeyir. Allah özünüzü qara eləsin.